Paytaxtın Nəsimi, Səbail, Binəqədi rayonlarında narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar keçirilib. Nəticədə narkotik vasitələrin satışı ilə məşğul olan 4 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən 4 kilogramdan artıq müxtəlif xassəli narkotik vasitə və psixotrop maddə çıxarılıb. Nəsimi rayon polis idarəsi və 19-cu polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyatlar zamanı narkotiklərin satışı ilə məşğul olan Vəli Rüstəmov və Ağasəv Bəhmənov saxlanılıblar. Bu şəxslərdən 1 kilogramdan artıq heroin, metamfetamin, triyək və narkotiklərin satışında istifadə etdikləri elektron tərəzi aşkar olunub. Nəsimi rayon müstəqillər tərəfindən yaxalanmışam, üstümdən küllü miqdarda narkotik aşkar edilir. Üzərimdə narkotik vasitə olan kokos çıxır, tamamadır. Vatandaşında narkotik vasitələr əldə eləmişəm. Səbail rayon polis idarəsi və 8-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində isə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum olunmuş Tərtər rayon sakini Anar Babayev tutulub. Onun üzərinə və Səbail rayon ərazisində yaşadığı evə baxış zamanı ümumilikdə 2 kilogram 260 gram narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkar olunaraq götürülüb. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyatlar zamanı isə rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Salyan rayon sakini Emin Quliyev tutulub. Onun üzərindən və Binəqədi qəsəbəsində yaşadığı evdən 1 kilogram 70 gram heroin və narkotiklərin satışında bilavasitə istifadə etdiyi elektron tərəzi aşkar olunub. Səsi yaş şəbəqədə Seyid adlı vətəndaşından narkotik maddə alıb öz şəxsi istifadə edirdim və hərdən də satırdım. Polislər mənə tutanda onlara 1 kilo 70 gram heroini təqdim etdim. Araşdırma nəticəsində müəyyən edilib ki, saxlanılan şəxslərin hər biri paytaxt ərazisində narkotik vasitələrin satışı ilə məşğul olublar. Onlar xaricdə yaşayan narkotacirlərlə, sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq həmin şəxslərin ölkə ərazisinə müxtəlif qanunsuz yollarla göndərdiyi narkotikləri qəbul ediblər. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işləri başlanılıb, adları sadalanan şəxslər barəsində məhkəmələrin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib.